Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, super analarla super anlar yenidən efirdədir. Aparıcınız mən Elnurə sizi görməyimə çox-çox şadım. Çox maraqlı bir veriliş gözləyir sizi, çünki çox maraqlı qonaqlarımız var. Beləliklə, bugünkü studiyamızın qonaqları 2 Günay xanım, Günay Malik qızı və Günay Novruz qızı. Onu da deyim ki, Günay Malik qızı Milli Olimpiyat Komitəsinin PR və media şöbəsinə rəhbəridir. Bizim Günay Novruz qızı isə hamımızın çox sevdiyi, sevə-sevə getdiyimiz Park Bulvar Ticarət Mərkəzinin PR menedjeridir. Xoş gəlmişsiniz qızlar. Xoş gördük. Xoş günün olsun. Xoş gördük. Çox şadlıq ki, Elnurə sənin qonağın olduq bugün. Ay, mən də çox şadım ki, sizinlə buradayım. Və çox əyləndik biz kulistə, əziz tamaşaçılar. Mən elə gəlir ki, veriliş boyda o gülüşlər bu studiyadan əskik olmayacaq. Əminəm. Biz olan yerdə başqa cür ola bilməz. Əziz tamaşaçılar, əziz xanımlar, onu da nəzərinizə çatdırım ki, bugünkü yeməyimizdə biz həm də kərə tərkibli bitki yağından istifadə edəcəyik. Supersun kərə tərkibli bitki yağı artıq yeni qablaşdırılmada istifadənizə verilib. Daha kompaktdır, Günay xanımlar, daha kiçikdir. Biz, məsələn, çox sevirik buzdolabında. Daha az yer tutsun. Məsələn, belə qablaşdırmanı biz sevirik buzdolabının içində yox, qapısında saxlamağa və daha rəngarəngdir, daha gözəldir, daha cəlb edicidir və mətbəxtə mənə elə gəlir ki, rənglər çox önəmlidir. Razısın məndən? Həm də dadlıdır. Həm də dadlıdır. Mətbəxtlə aranız necədir? Super. Vaxt olur mu? Olur, əlbəttə, mütləq mənə elə gəlir ki, Günay yəni hər dəfə bu mövzuda üzünü o tərəfə çevirir, amma yenə də doğrudan da Günay da çox ləzzətli yeməklər pişirir. Özün bəyənməsə də mən onun pişirdiyi yeməkləri çox bəyənirəm. Əlində doğrudan dad var, nə eləsə, bəlkə də mən Günayı çox istəyirəm, ona görə elədi, amma evdə də, məsələn, evdə də yoldaşı da, məsələn, kim dadına baxsa. Bizdə əsas Günayda yaxşı alınır mətbəxtə işləyir. O pişirdiyi yeməkləri bəyənirik. Günayda mətbəx işləyir. Mən isə doğrudan çox sevirəm bu işi, yəni bu mətbəxi sevirəm ümumiyyətlə, mətbəxtə olmağı, yemək pişirməyi. İndi qızım da mənə kömək eləyir, artıq o da 17 yaşı var. Dadlı yeməklər pişirir, şirniyyatlar pişirir, məhz Supersunun yağları ilə pişirir. Şirniyyatlar çox dadlı olur onda, həm ləzzətli olur, həm də həmişə yaxşı alınır doğrudan. Elə olmur ki, nəsə bir ürək açan olmasın. Günaylar, belə deyim də, biz televiziyadan həmkarıq, onlar da televiziyadan həmkardırlar və eyni zamanda uzun illərdə çox yaxın rəfiqədirlər. İndi ona görə bir-birlərinin yeməklərini tərifləyirlər ki, tərifə layiqdir mütləq, çünki mən tanıyıram, nə qədər səmimi olduqlarını bilirəm. İndi görün, Günay, mən nə qədər əziyyət çəkməliyəm ki, siz mənim də yeməyimi bəyənəsiniz. Biz bilirik ki, sən dadlı pişirirsən. Ümumiyyətlə, mən sizə bir söz deyim, işləyən və çalışan qadınlar çalışırlar həmişə daha praktik yeməklər eləsin və istəyirlər ki, elə yaxşı alınsın ki, yemək bir də təzdən onun üstünə qayıtmayasan. Yəni, yemək doğrudan da keyfiyyətli alınsın və yenidən onun üstünə qayıdıb vaxt sərf eləməyəsən. Ona görə mən əminəm ki, sənin yeməklərin də çox dadlı olacaq. Bizim də efir vaxtımız qızıldı, ona görə də mənim də sərf eləmək kimi bir şansım olmamalıdır əslində ki, olmaz. Və bugün biz nə hazırlayacaq? Süddə balıq. Çox maraqlıdır. Çox maraqlıdır, düzdür mü? Süddə balıqdan ləvəngi eləmişdim, amma beləsini bilmirəm, necə hazırlayacaq. Baxın, mən də bu resepti təzə öyrənmişəm. Deməli, nə edirik? Kartofu əvvəldən soymuşuq, xırda-xırda doğramışam ki, tez bişsin ki, bundan pürə eləyəcək balığın yanına qarnir üçün. Ona görə də mən zamanımız keçməsin, həmən kartofumuzu əlavə elədim. Bu indi qaynayacaq. Bu qaynayacaq, bildiyimiz pürə olacaq sonda. Və bişməyində olsun, altını da bir az artıraq. Elnurə, qazanı tutmağından artıq bilinir ki, bu işdə mahirsən. Olmalı yandı. Mahirin anası mahir. Deməli, o işdə olduğu kimi bu işdə də mahirsən. Və balığımızı biz dünəndən süddə bastırma eləmişik. Yaxşı olar ki, bir gün
Süddə qalsın balıqlar, biraz duz əlavə eləmişik. Adətən deyirlər ki, balıqla süd olmaz. Amma biz tabuları yıxdıq da, stresiflərdən də çıxdıq, qırdıq tavıqdır. Mən balıq sevənəm sözü düzü və çox tez-tez istifadə edirəm. Mənə maraqlıdır, görüb südlə bu necə olacaq. Sonda nə olacaq? Sonda nə alınacaq? Yeni dad olacaq. Mən hesab edirəm ki, xoşuna gəlməsə də tərifləyəcəksən. Ən azından xanımlarımıza. Deməli, bunu məsələn deyim ki, xanımların vaxtı yoxdur bir gün əvvəldən saxlamağa. Qışda problem yoxdur. Məsələn, buzdolabında yer olmaya bilir, balkonda saxlaya bilirlər yayda. Məsələn, 3 saat ən azı qalmalıdır süddə. Biz bunu dünəndən hazırlamışıq. Ona görə də mənə elə gəlir ki, çox qəşəng bastırması oldu. Və süddə olanda peşəkar aşbazların dediyinə görə onun bütün mineralları, tərkibi daha yaxşı özünü biruzə verir və orqanizmə daha faydalı olur. Deməli, ona görə də mən sizlə söhbət eləyəndə yavaş-yavaş bir tərəfdən də balığımızı qoyacam qızarmağa. Balığımızı biz əridilmiş mətbəx yağı ilə hazırlayacaq supersunun. Biz hər zaman bundan istifadə edirik. Bugün püre üçün sadəcə kərə yağı əlavə eləyəcəm. Deməli, ona yaxşı tatlı qızartması da olur. Hər şey olur. Çox ləzzətli olur. Hər şey olur. Məsələn, siz də işləyirsiniz də. Yağ əritməyə yəqin ayrıca bir vaxt gedir. Mən ona görə əridilmiş yağı sevirəm. Çünki vaxt... Həm də əridəndə burada risk var, hə, Günay? Gərək yanında durasan, əlbəttə. Yanında durmasan və onu tutturmalısan. Yəni, mütləq ərimiş yağın bir tutturmaq lazımdır. Biraz ötdüsə, mənə elə gər o dadına da təsir eləyir, keyfiyyətinə də təsir eləyir. Və əridilmiş yağ məncə daha bərəkətlidir. Həm də dadı çox ləzzətlidir. Məsələn, mən belə deyim də, evimdə işlədirəm bu başqa. Məsəl üçün, Ramazan ayında demək olar ki, hər gün iftara qonaqlarım olurdu, müsafirlərim olurdu. Və ona görə Ramazan ayında, belə deyim də, 30 gün müddətində hər gün çox gözəl yeməklərin dadı ilə bağlı tərif eşidirdim. Mən sevirəm və illərdə işlədirəm, yəni bunu belə deyim də, indi tamaşaçılarımız da mütləq. Hətta məndən də zəng vurub soruşurlar ki, Elnura xanım doğrudan da belədir mi? Ondan sonra görürəm ki, hə, hər kəs bəyənir, artıq mətbəxində əridilmiş supersun yağı olur. Özdəki bərəkətli yağdır, biraz qoyursan o yağdan çox... Rənginin gözəlliyinə, xına kimi. Çox istifadə eləməyə də lazımdır elə yağdan. Hərdən bu reklamla bağlı, məsələn, soruşurlar, Elnurə bir məqama toxundu. Məsələn, elə bir şey var ki, elə cəmiyyətimizdə, məsələn, elə insanlar var ki, artıq cəmiyyətdə müəyyən bir yeri var, onun sözünə inanır insanlar və o adam, məsələn, inanmadığı bir işin dalında durmaz da. Məsələn, inanmadığı, sevmədiyin bir şeydən danışa bilmərsən, çünki sabah bununla bağlı nəyəsə bir cavab verməli olursa, nəyəsə bir səndən söz soruşba, sən demiş. Bir var ki, bir adamı, bir ananı, bir evdə oturan ananı onun ətrafı tanıyır. Bir də var ki, elə xanımlar var ki, onları nə qədər adam tanıyır və adi sosial şəbəkədən yaza bilər ki, doğrudan mı bu belədir və sən ona doğru cavab verməlisən. Ona görə mən əminəm ki, səni izləyənlər, səni tanıyanlar bilirlər ki, sən inandığın şeydən danışırsan. Tamamilə haqlısan Günay, mən də fikirləşirəm ki, eyni, yəni hər şeydə insan gərək etik olsun. Özü yemədiyini kimsəyə məsləhət görməsin. Doğrudur mu? Düzdür. Mən hətta görmüşəm ki, məsələn, kənd yerlərinə gedirsən, rayon yeridir də, orada belə götürəndə özləri yağ da hazırlaya bilərlər, hər şey eləyə bilərlər, amma supersundan pişirirlər yeməkləri və çox ləzzətli olur. Deyirsən ki, doğrudan supersun elə bir kənd yağının dadını verir. Toyuğa və yaxud da kartof qızartmasına, yeməklərə o ləzzəti verir bu yağ. Mən uzun müddət görmürdüm sizi qızlar, yəni İnstagramdan ancaq görürdüm və çox gözəl zəifləmişsiniz ikinizdə. Sağ əliniz mənim başıma. Necədir? Diyetlə mi oldu bu, yoxsa... Biz Günayla ikimiz, Günay əslində daha bu işlərdə, yəni çox, necə deyərlər, vaxtı-vaxtında hər şeyini eləyəndir, fikir verəndir və Günay daha çox arıqladı. Hə, maşallah olsun, həmişə deyirəm, göz dəyməsin, belə qalsın. Amma yəni yeməyinə də indi artıq arıqlayandan sonra yeməyinə də o qədər şey eləmir, yəni məhdudiyyətlər qoymur, hər şeydən yeyir. Amma ikimiz bir yerdə başladıq və Günay başladı. Amma bir fərq var da, mən necə deyim... Novruz qızı, belə deyək də, biraz yəqin evdə bu aralar çox oldu, eləmi? Pandemi ilə əlaqədar, amma Malik qızının işi çoxdur, çünki öhdəlikləri çoxdur, iş davam eləyir. Necə gedir sizdə işlər? Nə kimi yenilikləri var? Bizdə
Əsas yenilik bu dəqiqə bütün dünyanın gözlədiyi yenilik təbii ki olimpiyadanın baş tutmasıdır. Tokyo 2020 yay olimpiyadasına hamı gözləyir, bütün idmançılarımız, lisenziya qazanan idmançılar var və lisenziya yarışlarını gözləyən idmançılar var. Amma mənim işimlə bağlı, yəni bizim Milli Olimpiya Komitəsinin deməli şöbələrinin işi ilə bağlı onu deyə bilərəm ki, hətta karantin dövründə belə sosial media üzərindən layihələr reallaşdırdıq. Bir çox layihələrimiz oldu maraqlı. Həm idmançılarla, həm idmançıların pərəstişkarları ilə. Yəni çalışdıq ki, idmanın o ritmi, o hərəkəti dayanmasın sosial mediada və idmançılarla məşq elə. Bir məsələni də deyim. Məsələn, bizim çempionlar da mətbəxə girir. Bəli, mətbəxə girirlər və çempionlarımız yeməklər bişirirlər. Çox maraqlıdır ki, məsələn, hansısa bir olimpiya çempionu ən adi yeməyin adını çəkirəm, bir qayqanaq və yumurta pomidor hazırlayır və insanlar onu izləyirlər. Canlı yayınlara çıxırıq, məsələn, mən özüm də çıxıram canlı yayınlara bizim idmançılarla. Sən idmançı valideyni, sən bilirsən ki, idmançının həyatı qıraqdan göründüyü qədər asan deyil. Onların əsas işi daim özlərini formada saxlamaqdır və psixoloji təsirlərə də çox elə bil ki, daha həssasdırlar. Qıraqdan çox güclü görsənlər, amma doğrudan mən onları tanıyandan sonra görürəm ki, daha həssasdırlar. Və o insanlarla işləmək, yəni bu istiqamətdə işlərimizi daim davam elətdiririk. Və çox ümid edirik ki, hamımız arzulayır, yəqin ki, bütün dünya arzulayır ki, olimpiyada baş tutsun. Və elə bil ki, olimpiyada baş tutsa, bu koronavirusa insanlığın qələbəsi kimi qiymətləndiriləcək bu. Çünki bütün dünyadan idmançılar ora gəlir. Deyirlər, pis günün ömrü az olur. Təbii ki, artıq mənə elə gəlir ki, bir atalar sözü var, üzü-büzü quyruğundayıq artıq, bu bəla bütün dünyadan gedər. Və artıq bir rahat nəfəs alarıq, biz də artıq idman yarışlarına getmək istəyirik, tamaşaçı kimi, azarkeş kimi, artıq belə deyim də mavi ekranlardan baxmaqdan bezdik. Mən həmişə Günayə deyirəm, deyirəm Günay, mənim üçün bir göstərici var, əgər görsəm ki, Park Bulvarın qapıları açılıb və hamı içəri daxil olur, mən artıq biləcəm ki, pandemiya bitdi və deyirəm, bu göstəricidir mənim üçün. Artıq Günayə gedib baxa bilirik, sinemalara gedə bilirik. Park Bulvar da sənin üçün də bir ayrı doğmadır, düzdür 8 ilə yaxın orada işləmişəm. Ümumiyyətlə, Azərsun mənim üçün doğmadı. Hara getməyimdən asılı olmayaraq, mən həmişə deyirəm ki, mən qəlbimdə həm də Azərsunçuyam. Çünki gözəl ailəmiz var, doğrudan çox gözəl ailə var. Evinizdəsiniz. Hə, evinizdəsiniz. Uşaqlarla necə? Bu qədər iş görürsünüz. Mən indi bunların hamısını bilirəm. İstəyirəm izləyicilərimiz də, gözəl xanımlarımız da, bizi izləyən bəylər də bunu bilsinlər. Bax, ev işlərini necə çatdırırsınız, nə edirsiniz? Yəqin Bəhruz, Kənan bu şeylərdən çox da razı deyil. Sizin bu qədər işləməyinizdən. Əslində, biz evdə narazılıq olmasın. Çünki əgər evdə narazılıq olsa, işdə də uğursuz olarıq. Çünki ürəyimiz evdə qalmamalıdır yaxşı iş görmək üçün. Gərək işdə özümüzü rahat hiss eləyək ki, hər şey evdə yaxşıdır. Bunun üçün də əlbəttə ki, planlı şəkildə fəaliyyət göstəririk. Çalışırıq ki, məsələn, əvvəldən mən bir həftənin sonunda alış-veriş eləyərkən artıq bilirəm ki, həftə ərzində hansı yeməkləri bişirəcəyik və o yeməklərə uyğun ərzaqları alırıq. Yarım fabrikat şəklində və yaxud da doğranmış, yəni bu şəkildə yerləşdiririk soyuducuya. Doğrudan da mən artıq həftənin yeməklərini əvvəldə müəyyənləşdirirəm. Ondan sonra da o yeməkləri bişirmək o qədər də çətin deyil. Əsas məsələn, əgər ətli yemək bişirirsənsə, ət əvvəldən qaynatsa, qalan şeylər yarım saata həll olur da. Əsas orada ətin qaynamağıdır və yaxud da ki, toyuq, əgər kənd toyuğu bişirirsənsə, onu da əvvəldən qaynatmaq lazımdır ki, sonra qalan şeylər yenə yarım saat ərzində bişə bilər. Və yaxud da ki, soba yeməkləridir, onlar daha tez hazırlanır. Və bu işdə əlbəttə ki, qızım da mənə kömək eləyir. Gözəl qızım, adı gözəldir qızımın. İkinci dəfədir gözəldən danışıb bu dəqiqələr. O birisindən adını çəkmir. O birisindən adını çəkmir. Leyla adını çəkmir, bir dənə balaca Leyla. Leyla yemək bişirməsə də. Bir dənə də Əsmər var, o da mənə oxşuyur. Əsmər Günay kimidir, yəni o hazıra nazirin. O bilir nə istəyir. O da kömək eləyir, amma Leyla ilə Gözəl daha çox kömək eləyirlər mənə. Əlbəttə ki, Əsmər də ev yığışdırmaqda çalışır, əlindən gələn eləyir. Mən ümid edirəm ki, bu qızlar doğrudan da bacarıqlı qızlar olacaqlar. Həm təhsildə yaxşı olarlar, həm ev işlərində. Çünki bacarıqlı olmaq hər sahədə lazımdır. Biz də əgər evdə bacarıqsız olsaydıq, düşünürəm ki, orada da problemlərimiz yaranardı. Məncə də bu sahədə bacarıqlıdır, bu sahədə deyə bir şey yoxdur məncə. Çünki bacarıqlı insan zatən bacardığı işdən yapışır.
Ona görə də yəni bu xanımlarımız da bizim həm karyer eləyərəm, həm ailə eləyərəm, həm uşaq eləyərəm deyə super analardandır. Və Zeynəblə də sizin düşünüzü bəzən görürəm Instagramda. Zeynəblə çox aktivdir, maşallah. Zeynəb bəli çox sevir, həvəslidir, amma dərsləri o qədər çox olur ki, bir də görsən çox diqqət yetirə bilmir. Diqqət yetirə bilmir, amma yeməklər bir yerdə hərdən bişiririk və əsasən dietik nələrsə hazırlayırıq. O günləri hətta, bax bu yaxınlarda mənə deyir ki, biz o günləri dietik bir kaş hazırlamışdıq, ana sosial media, dietik bir sıyıq hazırlamışdıq, ana sosial mediada qoymuşdur, ondan istəyirəm, deyirəm bir yerdə eləyərik. Mən bir dənə, Elnura, bir söz deyim, bir məqam var ki, yəni, bir işi sevə-sevə eləyəndə çox qəribdir. Məsələn, mənim anam evdar qadındır, o heç vaxt işə getməyib və bizimlə olub, bütün həyatını bizi böyütməyə sərf eləyib də. Mən həmişə deyirəm, mənim üçün evdar qadın da bir iş görən qadındır. Çünki onun da özünün öhdəlikləri var və o öhdəlikləri yerinə yetirmək lazımdır. Və təbii ki, işləyən qadına biraz daha çətin olur. Çünki öhdəlik bir yerdə deyil, həm evdədir, həm işdədir, həm cəmiyyət içindədir. Artıq bir neçə sahədə sənin fərqli öhdəlik var. Bu biraz daha qəlizdir. Amma bir məqam var ki, sən bunu sevirsənsə, sən belə olmağı xoşlayırsansa, sən mütləq onun öhdəsindən gələcəksən. Bəli, seçmirsənsə bunu bacaracaqsan. Məsələn, mən bu mənim özümün seçimimdir. Mən istəyirəm ki, bəlkə də haradasa nəyisə tələsə-tələsə eləyim. Amma mən o yağdan istifadə edib lazımı vaxtda yeməyimi bişirib stolun üstünə, yəni masanın ətrafına yığışan insanları təqdim eləyəcəm. Yəni o bizim həyatımızın o ritmi var. Hərdən pandemiyadan əvvəl biraz da giləylənir deyə ki, heç nə çatdırmırsan, gün bitmir falan filan. Amma sonra sən anlayırsan ki, bu sənin seçimindir, sən başqa cür yaşaya bilmirsən. Məsələn, biz buradan çıxacaq, işə gedəcəyik. Şikayət eləyəndə də deyərlər ki, xoşun gəlmir, eləmə. Məsələn, eləmə. İstəmirsən, eləmə. Amma bizim ikimizdə də qızlar var, sənin də qızın var. Allah qızlar da oğlanlardır, hamısını bəxtin açıq eləsin. Amma mən də həmişə öz qızıma deyirəm, deyirəm ki, ümumiyyətlə, bir insanın, yəni cinsiyyətindən asılı olmayaraq, bir insanın əsas məsələ odur ki, sən cəmiyyətdə faydalı olasan. Harada faydalı olacağını bilirsənsə, əminsən ki, məsələn, bu sahədə faydalı olacaqsan, onda o sahənin dalınca git və həyatını da seçimin özün elə. Özün bil, işləyəcəksən, evdə oturacaqsan, uşağının başını daha çox sığallayacaqsan, yəni o sənin seçimindir. Amma mütləq faydalı ol, yəni nəticəsi olsun onun. O qədər axarlı danışırsınız, heç söhbətinizi bölmək istəmirəm və əminəm ki, tamaşaçılarımız üçün də çox maraqlıdır ki, çox, belə deyək də, gündəm məsələlərinə toxunuruq. Amma bu arada mən də Xatirə xanım bugün yoxdur, bunları da biraz izah eləmək istəyirəm. Mən istəyirəm biraz orada yaxından baxmaq, görək nə var, nə yox. Gəl, gəl, bura öz evinizdir. Deməli, kartofu biraz azmaz duz əlavə elədim, çünki riska atmaq istəmirəm. Balıqlara bax. Gəlin, baxın. Yağımız daha yaxşı dağ oldu, qızdı. İndi nə edəcəm? Deməli, biz bunu ağzı açıq tavada, qapaqsız qızardacaq. Ona görə də qapaqsız tava bugün ayırmışıq bu işdən ötürü. Bu nə balığı deyilir? Bu forel. Forel balığıdır, forelin bir növüdür, belə deyək. Mən püre qazanımın qapağından istifadə edəcəm ki, üstümüzə atılmasın. Bu da bir lifehack deyirlər onlandır. Xanımlar, yaxşı fikirdir. Nəzərə alsınlar. Mən kimi istəyirsən. Südün içinə düşər balıq. Günay xanımın önlüyü yoxdur. Ümumiyyətlə, mətbəxtdə önlüyüdür, sonra saça bağlamaq yaxşı şeydir. Yaxşı şeydir. Təmbəllik eləməyəsən amada. Yəni biz özümüzdən arxayınıq ki, yəni səliqəli işləyəcəyik. Amma həmişə belə olmaya bilər. Valla, saçlarımızı da baxımlıdır, tökülmür ona görə də. Yəni efirdə olduğumuza görə nəzərə alarlar tamaşaçılar. Südü buradan götürüm, önümüz açılsın. Mənə maraqlıdır bu balığın dadı. Mənə də çox maraqlıdır. Az qaldı. Az qaldı. 2-3 dəqiqə. Özü də bizim qidalanmağımıza da uyğundur. Bugünkü sizin menyunuz. Püremizin də artıq, məncə bunun qapağını mən götürə bilərsən. Götürüm kənara ki, suyu çəkilsin. Püreyə duz vurmuşsan? Vurdum. Söhbətinizi bölmək istəmədim. Amma duz vurdum az, çünki istəyən əlavə eləyə bilər. Mən risk atmaq istəmirəm, çünki özüm duzsuz yiyirəm, sevmirəm çox duzlu yeməkləri. Və yemək çox duzlu olanda nə inirsiniz?
Məsələn, alındı, duzludur. Qonağınız gəlir, nə edirsiniz? Məndə heç vaxt yemək duzlu olmur. Həmişə, hətta artıq qızım da deyil. Həmişə yoldaşım deyir ki, əlinin duzu yoxdur elə bil. Nə qədər duz atıram, yeməkdə duz alınmır. Yəni, mütləq duz az olur. Məndə keçən dəfə oldu ki, belə bir şey, biraz elə bil artıq oldu duzu. Suyunu, şorbaydı, biraz su əlavə elədim və yumru düyü də əlavə elədim. Bir də yarım kartof. Vəziyyətdən çıxmış. Amma sonra dadı yaxşı olur. Amma mən sizə bir sir verim vəziyyətdən çıxmam. Məsələn, qonağınız gəlir. Deyim ki, xörəyiniz duzda alındı, sulu yemək deyil, bir şey eləyə bilməzsiniz. Mənim anamın üsuludur, nə edirsiniz? Süfrəyə əvvəl gətirirsiniz cürbəcür turşular. Cürbəcür. Və elə şərait yaradırsınız ki, o qonaq o turşulardan yesin. Tutmalardan. Tərifləyə gətirsən, bilirsiniz nə turşudur bu. Bunun mütləq dadına baxmaq lazımdır. Və o turşu tutmaları yiyəndən sonra bütün xörəklər duzsuz gəlir. Və yaxud da yanında qatıq qoymaq olar məsələn. Amma evdə o qədər turşu da olmalıdır, yəni çoxlu turşu olmalıdır. Çeşit-çeşit turşu. Çeşit-çeşit. Hər şey var indi, hər şey var. Olmasa da mağazaya gedib tez almaq olar. Tez almaq olar, hə. İşdən gəlirsiniz, tez-tez başa düşürəm. Məsəl üçün, mətbəxtdə necə olur? Olurmu ki, yeməyiniz alınmır və yaxud da deyim ki, istədiyiniz kimi alınmır? Mən də istədiyim kimi... Bəlkə də həmişə istədiyim kimi fikirləşirəm, ona görə düşünürəm ki, mətbəxtdə çox yaxşı deyiləm, amma yox, yeyirlər, yəni yoldaşım da, qızım da yeyir. Amma mən bir gülməli hadisə danışmaq istəyirəm sizin hamınıza və tamaşaçılarınıza da. Yeni ailə qurmuşdum və dolma hazırdım, yarpaq dolmasını çox sevirdim. Yarpaq dolması bütün hazırlıqlarını gördüm və yarpaq dolmasını da bükürəm, balaca-balaca bükürəm də özümü daha mahir bir, peşəkar bir aşbaz kimi göstərmək istəyirəm. Və xırda-xırda dolmalar bükmüşəm və bunu deyim, sən də mənə yaxşıdansın, Günayda, yəni mənim xasiyyətimlə bu nə deməkdir, siz düşünün, mən səbirsizlə... Bu balaca-balaca olmalıdır, Günay o tapşırıqdan kənara çıxmır. Amma çox səbirsizləm və xırda-xırda bulur. Və bitirəndən sonra artıq qazanıma baxıram və zövq alıram ki, ince xırda-xırda dolmalar bükmüşəm, bir də baxıram ki, tərsizinə bükmüşəm. Parıldamır. Parıldamır və bitir. Çox qəribə bir şeydir ki, hamısını tərsizinə bükmüşəm, yəni bir-ikisi orada düzün o. Heç nə, əlaçsız qaldım, hamısını bir də təzədən açdım, çünki elə bir mərhələdir ki, mən tərsizinə dolma bükdü də özümə dedirtməzdim o var. Amma indi rahatlıqla danışa bilirəm, açdım təzədən bükdüm və yeməyi yedilər. İndi mən də dolma ilə bağlı bir əhvalat danışım, mənim mətbəximdə baş verəm bir neçə gün əvvəl. Və artıq o qədər demişəm ki, bunu efirlərdə, hətta reklamımız da var. Mahir yarpaq dolmasını çox sevir. Ona görə mən həmişə yarpaq dolması eləyəndə çox-çox eləyirəm. Məsəl üçün, yarı fabrikat kimi buzdolabında saxlayıram ki, hər zaman vaxtım olmur onu bükməyə xırda-xırda. Bundan bir 3-4 gün əvvəl yenə bir 2 kilo ətlə, qəşəng onun içinin qiymətini hazırlamışam içini və oturmuşam dolma bükürəm. Qəşəng yerimi də rahatlamışam, bükdüm yarısına çatdım, deyirəm, yox, bunu nəsə çatmır da. Yadımdan çıxıb düyə əlavə eləməmişəm qiyməyə. Nəyəsə, aça bilməzdim, yox, yox, açmadım. Artıq qazanı dəyişdim, qalan içə düyə əlavə elədim. Nəyəsə, heç kimə heç nə demədim, bu düyüsüz dolma bişdi, yedilər qəşəng. İndi o birisi gündə bir az qalmışdı, onu da yedilər, bir doymadıq. Dedim, indi sizə artıq içində diyə olan dolma gətirəcəm. Yəni, belə şeylər olur əslində mətbəxtdə. Olur, olur. Mən çayları gətirmək istəyirəm. Yeməklə bağlı bir dənə də xatirəm var, onu istəyərdim ki, Elnurə danışa bilərəm. Deməli, çox balaca olanda 4-5 yaşım olub, çox sağ ol Günay. Və mən yeməklə birbaşa təmasda olmuşam. Necə olub bu? Anam deyir ki, toya getməli idi. Yaxşı vaxtlar idi da, karantin, koronavirus yox idi. Toy olan vaxtlar idi, adamlar toya da gedirlər. Anam deyir, toya getməli və səni də geyindirmişik, səni də özümüzlə aparacaq. Yəni, xalam gilə qoymalıdır mənə, oradan toya getməli. Mən də çox... Günay, arxam sənə olur. Sözün gəlsənə. Mən də çox... Gəlsən Günay, amma hay, orada dursan. Mən də çox doğa sevənəm. Doğa da orada stolun istədi. Doğanı, elə anam deyir ki, Günay, doğanı da götür, çək başına, gedək. Mən də elə o necə deyirsən, doğanı götürürüm, beləcə çəkirəm başıma. Bütün doğaya, anam da deyir ki, indi o bəzənib toya getməlidir. Deyirsən də balacasan, çox balacasan da deyir,
Həm sənə baxıram, üstündən bir saçından bir doğanı bilmirəm necə təmizləyəcəm. Təmizləyirəm, həm ağlayıram deyir, həm də gülürəm ki, adam deyir ki, çək başına, mən də götürüb doğanı eləcə çəkmişəm başıma. Və necə, necə eşitdim, qulaq asmışam anam. Və mən sənə bir söz deyim, odur budur, deyirəm ki, hərdən mama deyir, sən doğa sevənsən, deyirəm ama mənim doğayla artıq o qədər sıx münasibətdəyim, mən onu unuda bilmirəm. Sevirsən. Və çox sevirəm və biraz özümü nasaz hiss eləyim, özüm məsələn, bir balaca başım ağrısın, görüm ki, biraz xəstələnəcəm, mütləq istədiyim birinci şey doğadır. Doğru. Mən koronavirus olanda doğa istəmişdim, anam şirk gətirmişdi. Mən də doğa istəmişdim. Biz ikimiz də eyni vaxtda koronavirusla keçdik, bir gün fərqlə. Bir gün fərqlə eyni vaxtda tutduq və ikimiz də doğa dedik anaları. Çox görüşürdünüz də ona görə. Bir-birinizdən mi keçdi, yoxsa fərqli-fərqli yerlərdə mi? Mən bir həftə, günə bir həftə sonra, yox, iki gün sonra. İki gün sonra, iki gün sonra oldu. Halım pisləşdi. Günay da deyir ki, Günay mənim dözə bilmədi xəstəliyimə, o da xəstələndi. Mən də deyirəm ki, buna zarafatçan deyirəm ki, sən koronavirus deyilsən, sən iki gündür məni görmürsən. Həsrətdən xəstələndi. Ona görə xəstələndi. Deməli, əziz tamaşaçılar, biz belə deyim də, Günayla mən Lider televiziyasının ilk aparıcılarıyıq. Yəni, televiziya efirə gedəndə mən salamlaşdım, bir konsert proqramı var idi. Ondan sonra bağlandıq Sədaya, xəbərlərə və xəbər aparıcısı. O zaman sən bizdə yox oydun, sonradan bizə gəldin. Günayda, indi belə deyək də, mən uzun müddətli bilirlər ki, televiziyaya ara verdim və buradan ayrıca bu Supersun markasına təşəkkür edirəm. Təzədən məni çəkdilər efirlərə və çox da şadam halımdan, belə deyim də, fikirləşirdim ki, heç vaxt qayıtmaram. Amma fərqli bir ampulada qayıtdım, çox da xoşuma gəlir. Maraqlı özəldir. Hər zaman xanımlarla, super analarla doğrudan da super anlar yaşayıram. Məsələn, indiki kimi, bu veriliş olmasaydı mən sizi harada görərdim? Uzun uzadı danışırıq, köhnə günləri yadınıza salırıq. Elə bir ki, heç aradan vaxt keçmir. Heç elə bir aradan vaxt da keçmirdi. Məncə, əsr dostluqlar elə budur. O deyək ki, hər gün görüşəsən. Və belə deyim də, sən də televiziyadan bir xeyli uzaqlaşdın, amma Günay bu boyda... Yox, mən də ikimiz eyni vaxtda qayıtdıq televiziyaya, amma indi Günay indi fəaliyyətini davam etdirir ictimai televiziyada. Ayın, siz bir yerdəydiniz, biz bir yerdəydiniz, amma indi yenidən, yeni proqramla ictimai televiziyada. Mən sənə təkliflər gözləyirəm, maraqlı təkliflərə açıqam, gözəl layihələr olarsa, əlbəttə ki, mənə böyük məmnuniyyətlə. Üç uşaq. Bir Zeynəb, bir mən, PR menedjerlər, belə deyim də, böyük yükdür əslində, məsuliyyətli işiniz var ikinizin də. Amma işi sevəndən sonra adama xoş gəlir. Düşünürsən ki, çətin də olsa mən bunu eləməliyəm, çünki mən əvvəldən bu işlə məşğul olmuşam və bunu özünün bir vəzifəsi kimi hiss edirsən. Mən elə gəlir ki, televiziya artıq bizə o qədər doğmadı ki, o bizə iş kimi, əziyyət kimi gəlmir, düzdür mü? Zövq alırıq o əziyyətdən. Bütün işlərin arasında vaxt tapıb televiziyaya ayıra bilirik. Ona görə də, nə bilim? Bir dənə, Enurə deyirsən ki, Super Sun məni qaytardı yenidən bu efirə. Amma bunun bir səbəbi də var. Çünki Super Sun peşəkarlarla iş görür. Orada işləyənlər də peşəkarlar və onlar heç vaxt razılaşmazlar ki, sənin kimi peşəkar qıraqda qalsın. Ona görə mən onları anlayıram ki, mahir yamancı. Mən təşəkkür edirəm onlara. Mahir yaman xoşuna gəlir, mahir sözü. Mahir doğrudan öz adına yaraşır, öz adına uyğundur. Yəni ki, adın doğruldu. İndi artıq gözəl universitetdədir. Gözəl universitetdə daxil olub, qida mühəndisi oxuyur, mühəndisliyini oxuyur. Zeynəb hara hazırlaşır? Zeynəb balacadır, 13 yaşı var, amma memarlıq düşünür. İnşallah, yəni düşüncəsi odur ki, memarlıq. Deyirəm, bizim uşaqlığımızı bir yadımıza salaq. Məsəl üçün, mən özümü qeyri-adi hesab edirdim. Çünki hər kəs müəllim olmaq istəyirdi, həkim olmaq istəyirdi, mən siyasət olmaq istəyirdim o vaxtlar. Və hətta paraşüt kurslarına da yazılmışdım ki, anam qoymadı. Hara 5 oğlandan sonra bir qız tapmışam, səni də göylərə qoymaram. Amma indinin uşaqları necə fərqli, məsələn, işlər, necə fərqli ixtisaslara maraq göstərirlər. Mən çox şadam buna. Mən də, mən də. Çox şadam. Məsəl üçün, baxıram ki, uşaqlar tarım mühəndisliyi, kənd təsərrüfatı, mühəndisliyi, suvarma, məsələn, gənc girişimcilər, məsələn, çox maraqlı fakültələr seçirlər. Mənim qızım əvvəl hələ şey istəyirdi oxumaq, Türkiyədə istəyirdi oxumaq, qastronomiya. Biz də onunla belə danışdıq ki, əvvəlcə qida mühəndisliyini oxusun. Əgər sonra istəyərsə, qida Azərbaycanda da bu sahədə peşəkar mütəxəssislərə ehtiyac var. Amma gözəl Türkiyəyə daxil zaten. O Türkiyədə Yıldız Teknik Universitetinə qəbul olub və oranın da məzunları çox dəyərli olurlar iş yerlərində, yəni onlara çox önəm verirlər.
Mən püreni artıq söhbətinizi bölmədim. Püre demək olar ki, hazırdır. Nə edirəm? Çox ləzzətli bunlar. Bura biraz qaymaq əlavə eləyirəm. Qaydası budur. Biraz qaymaq. Bəzən bunu, məsələn, daha quru çıxanda süt də əlavə eləyirdi analarımız. Mən həmişə suyu biraz az qalırdım. Qaymaq yox, indi qaymaqla da eləyərəm. İndi qaymaq biraz əlavə elədim və bugün, bax, bu yeni qablaşdırılmış kərə tərkibli bitki yağımızdan istifadə eləyəcəyik. Çox ləzzətlidir. Və görürsünüz, əvvəl məsəl üçün ola bilərdik ki, rastımıza çıxsın, məsəl üçün başları daha rahat açılsın. İndi çox gözəl qablaşdırılıb. Qramları da yazılır. Hər şey, hər şey. Çox qəşəng. 1 kilogramdır. 1 kilogram. Rəngi də gözəldir. Rəngi də gözəldir, əminəm ki. Pürəyə Holland pendiri də atanda çox dadlı olur. Balıq, mən heç atmamışam sözündüzü. Amma ləzzətli olur, o da ləzzətli olur. Mənə elə gəlir ki, qaymaq otamı verəcək kimi gəlir mənə. Qaymaq da dadlı olacaq, əminəm, ləzzətli olacaq. Rahat da kəsildi. Rahat da kəsildi. İndi onun içində əriyəcək. Mən bunu qablaşdırım, kəstim, artıq bunu buzdolabına yerləşdirəcəm. Mən artıq püreni demək olar ki, qaz peçimizdən, qaz da deyil, elektrikdir bu arada, evdəki alışqanlığım götürmüşəm. Bax, görürsünüz, pürenin istisində bu əriyəcəkdir. İndi biz bunu bilirik, biz daha gənc xanımlarımıza bunları demək istəyirik. Çox maraqlı bir qarışım olacaqdır. Yemək pişirmək ümumiyyətlə çox maraqlı işdir. Mən sevirəm yemək pişirməyi. Əzvaqlar evdə olandan sonra nə var ki yemək pişirməyə? Məsəl üçün, günaydıdır. Amma pratik yeməkləri sevirəm də. Mən də çox belə xoşlamıram. Yemək insana əziyyət verməmələdir. Amma günay gilə geçsən, məsələn, 15 dəqiqə sənə aş hazırlayar. 15 dəqiqə. Həmişə günay 15. Gələcəm. Deyirəm ki, günay, sən həyatımda dandığım yeganə adamsan ki, 15 dəqiqə aş gətirirsən stola. Döşəmə plov eləyirəm. Onu tez eləyirəm özdə. Onu özdə çox dadlı olur. Hamı mənim döşəmə plovumu sevir. Altına qəşək toyu, soğan, turşu ilə. Gördünüz mü? Qarışdırdıq, qəşəng. Onun da altını azaltmışam. Hələ buharası. İndi istidir, ona görə belə deyim də. Biraz duru kimidir. Biraz duru kimidir, gərək onun biz tərkibini qarışdıraq. Soyusaydı, indi bizi soyutmağa da vaxtımız yoxdur. Artıq necə olacaqsa, əsas dadı olsun. Mən çalışacağam onu, servisini də gözəl eləyim. Mən bu balığın ideyası mənə çox xoşuma gəldi. Deməli, balığımızı da artıq demək olar ki, bişib, mən sadəcə isti qalsın deyə, püreni hazırlayana qədər. O yan bu yan çevirəm, görürsünüz. Nənələrimiz demiş ki, xına kimi olubdur. Bəli. Deməli, mən nə edirəm? Mən bunun içinə adətən evdə ya təzə doğranmış süt əlavə eləyirəm. Amma bugün isə burdan nanə əlavə eləyəcəm. Bir az, çox yox. Bu buna tamam bambaşqa bir ləzzət verəcəm. Ona görə Mahir hər gün qol vurur da. Mahir əlbəttə bir az da istiyor, çox az. İstiyotu sevirik də sizdə necədir bu ədvalara münasibət? Mən sevirəm, dəyişəm. Mən də, mən sevirəm istiyotu. Elə bir yemək var mı ki, məsəl üçün, sizdə bəhruz desin, bunu pişirmə, mən yeməyəcəm. Varmı elə bir yemək? Yox. Bəs Kənan? Yox, mən pişirəmsə. Kənanda da olmamalı, Kənanla mən işləmişik, yəni Kənanla, həyat yoldaşı ilə də, Günayla biz uzun müddət bir yerdə işləmişik. Bir yerdə çalışmışıq, dost olmuşuq. Yeməklə bağlı sənəm üçün bir məşhur sözüm var, o yeməyi bəyənməməklə. Xoşlamırsan, iki yeməyi bəyənməmək olmaz. Bəli, bərəkətdir. Günayın həmişə onu bütün qızlara da, hamıza deyir, yemək bəyənməmək olmaz. Mənim ümumiyyətlə yeməyin içindən nəyisə seçib qoyulacaq, o iş heç sevmirəm. Sizin özünüzə sevmədiyiniz yemək var. Mən heç vaxt yeməyin içindən heç nə seçmirəm. Məsələn, adamlar var, oturur, soğanı seçir, biberi seçir. Day, burada nə qaldı? Yəni, bütün yeməyin ləzzətini sarımsaq olmasın, soğan olmasın. Mahirin bir dostu var, Şahin. Bir də mənim qardaşımın oğlu Nizami, o gün bizə gələcəklər və mən bilirəm ki, bunlar soğan yemirlər. İndi Ayşə da deyir ki, soğan eləmə, onlar yeməyəcəklər, axşam yeməyinə gələcəklər. Dedim, yaxşı, eləməyəcəm. Gəşəng, rəndənin ən xırda yerindən soğanları rəndələdim. Belə püre kimi, bax, bu, elə bir ki, qvanda. Gəşəng, elə gözəl yedilər. Elə gəşək, heç kim demədi onun içində. İndi buradan eşidirlər, Nizami, Şahin, bağışlayın, soğanlı yemək yemisiniz. Mən də fikirləşirəm, amma mən bir tək bu Əndirabadi dəniz məhsulları var, onları yiyə bilmirəm. Belə deyim də, balıq xaricində heç bir şey.
Mən məsələ yeyirəm onlardan. Mən xoşlayıram. Mən fikirləşirəm ki, insan əgər yeməyə nəsə icazə verilirsə bunu yeməyə, məsələn bunu haram deyilsə, bunu hamı yeyib dadını bilməlidir. Deməli qızlar, indi biz bunu servisə hazırlayırıq. Belə deyim. Bəh, bunun servisi də gözəl olacaq. İnşallah ki, gözəl olacaq. İndi nə edirik? Soğan da var. Soğan da var. Soğanı yeməyə də bilərsiniz. Burada işə gedəcəksiniz. Soğan, sarımsaq, biber. Bunun da altını kəsim artıq. Belə deyək. Deməli, nə edirik qızlar? Mən bunun hərəsini qoyacağım bir boş qaba. Belə eləyək də, düzdür mü? Burada yer eləyək. Birini də qoyacağım. Dağılmasın. Çox kövrəkdir balıqlarımız. Balıq həm də süddə qalıb. Axı bir gündə mən bunu necə götürüm, bu dağılmasın. Sonra dağılmadı. Ayrı seçkilik salmayın aranızda. Qazanırsınız. Deməli. Onu necə yağın da belə üstündən tökmək olar. Yağı. Arıqlayır. Bu yetərincə canına çəkdi yağı. Həm də püremizdə yağ var. Deməli, bizim efir vaxtımız var. Ona görə də bunu soyutmağa vaxtımız yoxdur. Çox soyumasın, elə belə yaxşıdır. Həm də sadəcə olaraq axmasın burada. Ona görə mən neynəyəcəm bugün? Bugün, baxın, bunların arasına ara kəsmə. Atdan deyil. Ara kəsmə ki, o balığa bulaşmasın. Ara kəsmə eləyirəm. Sən burada mənə baş dərs keçirsən. Bax, indi ağlıma gəldi. Valla, heç hazırlaşmamışdım. Mən fikirləşməmişdim ki, bu kıvamda olacaqdı bizim püremiz. Bax, ara kəsmə elədim. Üzərinə də bol-bol. Biz sevirik də göyərtini. Biz sizə gələcəyik, Nurə. Çox, çox sevirik göyərtini. Göyərtini çox sevirik. Sizə gələcəyik. Evim hər zaman dostlarımın üzünə açıqdır. Saatından, vaxtından asılı olmayaraq. Siz bilirsiniz onu. Yəni, yenə dediyimiz kimi ola bilər, biz tez-tez görüşə bilmirik. Təbii ki, iş xanımları... Amma həmişə bir-birimizi dəstəkləyirik. Amma hər zaman çox şad olaram mən dostlarımı görməyə. Deməli, nə inədik? Mənim gözümün parıltısı düşür kameralara. Yeməkdən mi parıldayım? Balıq çox sevirəm və maraqlıdır bu. Supersona təşəkkür edirəm bu arada ki, bizi görüşdürdü. Sonra biz birlikdə gözəl yemək hazırladıq, gözəl söhbətlər elədik. Vaxt keçirdik və əminəm ki, gözəl yemək yiyəcəyik. İnşallah. Hesab edirəm ki, mahcub olmayacam. Boş qabı özəlliklə böyük götürdüm. Çünki işdən gəlmişsiniz və buradan o birisi işə gedirsiniz. Düzdür mü? Çox gözəl, çox gözəl. Biraz da onun üstünə. Gözəl, biraz da tuzumuzu eləyək. İndi bunu artıq xanımlarımız necə istəsələr, gəlin mənim rəfiqələrimə özəl, iki dənə də kinkan sizə bura rəng qatım və... İndi dadına baxacaq. İndi dadına baxacaqsın, mən çayını götürüm. Aha. Günay. Çay dəbdən düşdü. Çay dəbdən düşdü. Ləzzətdir. Haradan bilirsiniz, biz balığı sevirik. Çünki balığı hər kəs sevir. Bir də ki, mənim bunu bilməyim, məncə təcrübəli olmamalıdır. Dostları tanıyır. Dostları tanıyır. Mən birinci balıqdım. O necə verilişin əvvəlində tərifləyirdin, ha, Günayı? Xayiş eləyirəm. Eyni tərifləri gözləyirəm. Birinci balıqdan baxalım. İmtihan verircəsinə buradayam. Mən əvvəldən bilirdim, bu datlı olacaq Elnurə. Mən inanıram ki, sən datlı pişirirsən. Mən balıqdan da baxam birinciyə. Ümumiyyətlə, bir insana baxanda bilinir onun əl qabiliyyət necədir. Doğrudan deyirəm. Balığı püre ilə qatmayaq da belə, hə? Necə ürəyiniz deyir? Məsələn, ola bilər ki, püre istəməsin xanımlar. Məsələn ki, özəl bir diyetləri var. Qarabaşaq ola bilər. Başqa tərəvəzlər ola bilər. Düyü ola bilər. Bulgur ola bilər. Çox datlı. Super. Əla, ləzzətdir. Elnurə, super, doğrudan super. Səmmiyyət nə ilə? Tam səmmi sənə deyirəm. İndi evdə hazırlayacaqsınız mı bu yeməyi? Mən hazırlayacam. Sən də hazırlayacaqsın. Mən də hazırlayacam, həm. Mənim soyducuda. Çünki bu balığın dadı, bu balığı yemək lazımdır. Və hesab eləyirəm ki, bu önlüksüz, bu yemək hazırlanmaz. Ən gözəl hədiyə. Bunu kömək eləyin bir-birinizə, qızlar. Geyindirin. Mənə tapsanayır. Deməli... Nə gözəl önlüklərdir bunlar. Çox. Aa, super analar da yazılır üstündə. Super analar, bu bizim verilişimizdən sizə bir xatirə olaraq qalsın. Çox sağ olun. Mətbəxinizdə, yemək pişirəndə Zeynəb,
gözəl çəkirsin şəklinizi göndərir mənə. Və yaxud da Instagramda paylaşın, mənə tag eləyin. Bundan Zeynəblə bir yemək pişirib paylaşarıq. Çalışaram bunu təkrarlayım elə. Mütləq Zeynəbə də bir dəvəcə, gözələ də, belə deyək də bunları hələ. Mən də kömək eləyim Günaya. Çıqqə. Yaraşdı. Əziz tamaşaçılar, o qədər şadam ki, qızlar mənim yeməyimi bəyəndi. Günə möhkəm bağlı. Yağ çox yaxşı bir şeydi. Çox gözəldi. Bunun. Önlüyü çox bəyəndim. Plitəmizin, həmişə sizin önlüyünüzə baxırdım, deyirdim, bundan məndə olsaydı. Çox gözəldi, deyəm hə? Hə, qismət oldu. Material da çox gözəldi bunun, parçası da çox gözəldi, islanmır, çox qəşəngdir. Və etiraf edim, adam xoşuna gəlir ki, sən nə isə qeymişsən və üstündə yazılıb super analar. Super analar. Super analar. Bəli, bəli. Sizdən ötürü super oldu mu bu anlar? Bəli, sən gəl istəyəm. Mən sağollaşmadan əvvəl, baxın da iki hündür diyan mən, mən bugünlərimi idman ayaqqabısında bilsəydim. Bilsəydim. Hə, soyunun ayaqqabıları. Belə şey olmayıb, soyun səndə. Hə, soyun. Ay, sağ ol. İndi oldu. Ədalətli olsun. Ədalətli olsun. Və mən sağollaşmadan əvvəl nə istəyirəm? Az tamaşa, sizin hamınızın yerinə gözəl bir arzu tutacağım. Çünki iki günayın əhatəsindəyəm. Sağımda günay, solumda günay. Və adətən ürəyində tuturlar arzuları. Arzunu mütləq tut, biz də dua eləyəcəyik. Dua elə. Onda belə deyim, mən bütün analara, belə deyim də, lazım olan bir dua tuturam. Allah bütün analarımızı qorusun, Allah bütün analarımızın balalarını qorusun, ana yarılarımızı qorusun, xalalardır, bibilərdir. Və hesab eləyirəm ki, bugün bizimlə bərabər çox gözəl anlar keçirdiniz. Bir daha sizə təşəkkür eləyirəm qızlar. Bu verilişi hazırlamaqda bizə yardımcı olan Supersun yağlarına da çox-çox təşəkkürlərimizi bildirərək bugünlük sağollaşırıq. Sağ olun, salamat qalın. Bütün anlarınız super olsun. Sağ olun. Thank you.